küreyle müstəvi kəsişməsinə nadir məsələlə ilgili verilib ki, radiusu 13 cm olan kürənin səthində götürülmüş 3 nöqtə arasında olan məsafələr 6, 8 və 10 cm-dir. Bu 3 nöqtədən keçən müstəvi ilə kürənin mərkəzi arasındakı məsafəni tapın. Birinci onu qeyd edirik ki, 3 nöqtədən bir və yalnız bir müstəvi keçirmək olar. İndi fərz edirik ki, həmin kürə çəkmişik, bu həmin kürə mərkəzi O nöqtəsi və 3 dənə nöqtə götürək bu kürənin üzərində, deyək ki, A, B və C nöqtələri. Bu nöqtələrdən keçən müstəvi bilir ki, kürədən bir dairə ayıracaq. Həmin kəsik bir dairə olar. O dairəni görsədik, fərz edək ki, onu da çəkmişik, bu alınır belə bir dairə. A, B, C nöqtələrindən keçən. İndi bu müstəvi ilə O nöqtəsi arasındakı məsafəni tapmaq üçün O nöqtəsindən keçən və bu dairəyə perpendikulyar olan xətti çəkmək lazımdır. Bu və bu dairənin diametrinin mərkəzi ilə dairənin mərkəzi ilə kürənin arasındakı məsafə olar axtardığımız məsafə. Bu da olsun bir O1 nöqtəsi. Bu məsafəni tapmaq üçün nədən istifadə edirik? Bu, baxaq bu şəkilə üst görünüşünə baxaq. Çox ki, fərz edirik ki, həmin dairəyə, kürəyə üstdən baxırıq. A nöqtəsi, B nöqtəsi və C nöqtəsi də burada olsun. Deyək, bu A, bu B, bu da C nöqtəsi olsun. Bu ölçülərinə görə, bu üç bucaq düzbucaqlı üç bucaqdır. Yəni, bu üç bucaq Pifaqor üç bucaqdır ölçülərinə görə. Katidləri deyir ki, A, B bərabərdir 6-ya, B, C bərabərdir 8-ə, A, C də hipotenuzu 10-a bərabərdir. Ölçülərinə görə bu üç bucaq Pifaqor teoremi üç bucaqdır, yəni düz bucaqlı üç bucaqdır. Birləşdirsək bunu, A, B, A, C, bu 6-nın kvadratı, üstə gəl 8-in kvadratı bərabərdir 10-un kvadratına. 36 üstə 64 bərabər 100. Deməli, düz bucaqlı üç bucaqsa, onda bu düz bucaqlı üç bucağın xaricinə çəkilmiş çevrənin mərkəzi hipotenuzun ortasına yerləşir. Yəni, bu O1 nöqtəsidir. A, O1 bərabərdir O1, C-yə. Bu da bərabər olar, AC 10-sa bərabər olar 5-ə. İndi, qayda yenə şəkilimizə, bu kürənin şəkilinə, O1 və O nöqtələr arasındakı məsafəni tapmaq üçün istifadə edirik A, O1, O üç bucağından. Üç bucaq A, O1, O üç bucağından deyə bilər ki, bu bucaq düz bucaqlı üç bucaqdır, deməli A, O1 düz bucaqlı üç bucaqdır, A, O-nun kvadratı bərabərdir, A, O1-in kvadratı üstə gəl, O, O1-in kvadratı. A, O verilib bizə kürənin radiusudur. Bu 13 cm-dir. Onda buradan bu bərabərlikdən O, O1 hansı ki biz axtarırıq bunu bərabər olar kök altında A, O1-in kvadratı çıx A, O-nun kvadratı çıx A, O1-in kvadratı. Qoyaq yerinə ölçüləri A, O 13-dür. 13-ün kvadratı çıxılsın A, O 1. Tapdıq ki 5-dir. 5-in kvadratı. Bu da bərabər olar kök altında 169 çıx 25. Yəni kök altında 144. Bu da bərabərdir 12-yə. Deməli O, O 1 bərabər oldu 12 cm. Cavab 12 cm.